əslində aylardır davam edən bu ədalətsiz məhkəmədə həm özümüz, həm də sözümüz də tükənmək üzrədir. Amma ürəyim o qədər doludur ki, aylardır davam edən məhkəmədə nəyin şahidi olduq? Çox saylı şahid ifadələri, işgəncə verənlər, işgəncə görənlər, müxtəlif dairələrdən olan insanların hamısı bir mənalı şəhiddə Mayıs Farxudarovun adının çəkilməsinə baxmayaraq, məhkəmə təlimatına uyğun olmayaraq, bir dəfə də olsun Mayıs Farxudarov məhkəməyə cəlb eləməyib nə şahid qismində, nə günahkar qismində, nə günahkar olmayan qismində. Belə şey mümkün deyil. Dünyanın heç bir yerində, hətta ən inkişaf eləmiş, ən geri qalmış ölkələrdə belə məhkəmə təlimatı nəyə əsaslanır? İki şeyə. Təkzib olunmayan şahid ifadələrinə, bir də mütləq dəlillərə. Bunların hamısı Bəkir Orucovun günahsız olduğunu göstərir. Mən sizə bir misal deyim. Bəy, o məhkəmədə iştirak eləyib, heç yurist olmaq lazım deyil, ali savadlı olmaq da lazım deyil, savadlı da olmaq lazım deyil, adi, sadəcə ağlı başında olan adam məhkəmənin gedişin kənardan izləyəndə Bəkir Orucovun məsum olduğunu, günahsız olduğunu o dəqiqə bilir. Amma bir şey deyim, bax, biz Qasım Məmmədovun qəbulunda olduq. Mən bilən Qasım Məmmədov İstintaq İdarəsi, səhv eləmirəmsə, rəisidir. O bizi o qədər gözəl qarşıladı. Bir də cümləsi də yadımdadır. Dedi, Bəkir Orucov bizim qardaşımızdır. Biz onu çox sevirik, onun günahsız olduğuna inanırıq. Məhkəmənin gedişində bir nəfər, bilməm, İntiqam Məmmədovdur, kimdə yaxşı xatırlamıram, neçə vaxt başımda. Dedi ki, Bəkir Orucovun əleyhinə bunu öyrədiblər, əleyhinə çıxış eləsin. Orada ehtiraf elədi ki, məni Qasım Məmmədov öyrədib. Bu cür adamlar, bu cür şərəfsizlər niyə dövlət, hökumət başında olmadılar? Mən onları da bilmirəm. Çox narazıyıq məhkəmənin gedişindən, çox narazıyıq. Valla bu məhkəmənin o şəkildə davam eləyib, nəticəsinin bu olmağı çox bizi incidir. Və uzun illər bundan əvvəl Ayaz Mütəllibov prezident olanda Azərbaycanın reallığını əks elətdirən bir karikatura yadıma düşür. Azərbaycanda seçkilər keçirilir, bilməm. Parlament seçkiləri nədir? İki də, iki namizəddir. Birinin adı Əlidir, birinin adı Vəlidir. İnsanlar gəlirlər qutuya Əlinin adını satırlar, o tərəfdən Vəlinin adı çıxır. Və bu məhkəmənin gedişinin nəticəsi odur. Niyə? Sual verin, niyə? Çox narazıyıq. Mən buna məhkəmə iclası yox, məhkəmə məzhəkəsi deyirəm. Məhkəmə əyləncəsi mi, məhkəmə komediyası mı, nədir bilmə. Onlar özləri də bilirlər. Bax, o Sumqayıtda Zeynal Ağayev çox gözəl bilirdi ki, Bəkir Orucovun günahı yoxdur. 17 dəqiqəyə nəticə bilindi, elə sürətlə getdi ki, bu Beyləqan məsələsi də, Tərtər məsələsi də Azərbaycan hərbisinin üz qarasıdır. Azərbaycanın ən yaralı yeridir. Məhkəmədən sonra çıxıb vəkil də, prokuror da, işi istəyən o məhkəmənin sədri də cəmiyyətə hesabat xarakteri bir məlumat verməlidirlər. Amma heç biri nə məlumat vermədilər, nə bir şey. Çünki çox gözəl bilirdilər ki, Bəkir Orucov günahsızdır. Amma qurban seçdilər. Qurban seçməyin, mən düzgün bir şey deyil, amma qurban seçməyi də ya elə adam seçərdilər də, Lələ Təpəni fəth eləyən niyə qurban seçdilər orası?